Füzuli rayonunun işğal günündə Şəhidlər Xiyabanında keçirilən anım tədbirində sərt çıxış edən şəxslərin bir neçəsi polisə çağrılaraq hərbi komissarlığa aparılıblar və onlara Mahi kimi cəbhədə işləmək təklif olunub. Bizi polkovnik Şaiq Məmmədovun dəvəti ilə ora dəvət edirlər. Bugün səhər-səhər təxminən saat 9-da sahil metrosundan çıxarkən, məlumdur ki, bu idarə orada yerləşir, sahil metrosundan çıxarkən, mən Laçın rayonundan bir neçə nəfər gördüm. Yəni o adamlar da hərbi səfərbərlik xidməti tərəfindən dəvət olunmuşdu. Özüm 39-cu polis bölməsinin rəisi kimi təqdim edən bir nəfər, ətrafında da operativ qrup var, bizi həbs elədilər. 8 nəfər bizi 39-cu polis bölməsinə apardılar. Orada müəyyən vaxt çəkən araşdırmalardan sonra, rəisin hansısa generalla telefon danışığından sonra, adlarımız siyahıya salınandan sonra, müəyyən araşdırmalardan sonra bizim o zəng gələn telefon nömrəsini araşdırdılar, zəng elədilər, soruşandan sonra bizi 39-cu polis bölməsindən buraxdılar. Amma buraxma məsələsi belə oldu ki, bir mayor, mayor Hikmət müəllimidir, səhv eləmirəmsə adı, polkovnik Şaiq Sadiq müəllimin müşayiəti ilə bizi səfərbərlik xidmətinə apardılar. Səfər Vaqif bəylə məni. Səfərbərlik xidmətində bizi xidmətin mavini General Zaur müəllim qəbul elədi. Söhbətimizin məğzi belə keçdi ki, yəni heç bir sərt mövqe, sərt münasibət göstərmədi. Amma söhbətin məğzindən, mahiyyətindən belə məlum oldu ki, bizim fikrim belə çatdırdı ki, biz əgər Qarabağla bağlı çağırış edirsə, Qarabağı istəyirsə, bizim gedib hərbidə hərbiçi kimi xidmət edə bilərik. Mənim də cavabım ondan ibarət oldu ki, mən hərbidə işləmək istəmirəm, hərbidə maaş almaq istəmirəm. Bizim istəyimiz ondan ibarətdir ki, bizim məqsədimiz ondan ibarətdir ki, dövlət Qarabağı işğaldan azad eləməyə səfərbərlik elan eləsin və biz Qarabağın işğaldan azad olunmasında iştirak edirik. Bu məqsədə söhbətimizdən sonra, müəyyən qədər səmimi söhbətdən sonra mən ona bildirdim ki, bizim vəziyyətimiz dözülməzdir, bizim böyünümüzda xalqımızın, millətimizin, qadınlarımızın haqqı var. Bizim Xocalıdan elə ailələrimiz var ki, yaxın ailələrimiz var ki, onun iki qızı, şəxsən mənim yaxın olan adamım var, Xocalıda girov düşüb və məhz buna görə də ailə qura bilməyib. Boynumuzda belə bir haqq var, boynumuzda belə bir yük var. Biz bu yüklə yaşaya bilmirik. Biz öz torpaqlarımızın işğaldan azad olunmasını istəyirik. Pis qarşılamadı sözümüzün mahiyyətini. Nəticə belə oldu ki, yəni fikrimizə qarşı çıxmadı, fikrimizi narazı qarşılamadı. Amma narazılığı kütləvilikdən narazıdır ki, yəni niyə kütləvi tələb edirsiniz, kütləvi istəyirsiniz. Haradasa ətrafınızda 1000 adam varsa, 100 adam varsa bir məktub yazın, aparın kiməsə təqdim edin. Mən də ona bildirdim ki, siz hərbisisiniz, kiməsə tabisiniz, bəlkə Qarabağın işğaldan azad olunmasına narahatçılıq keçirirsiniz, amma deyə bilmirsiniz. Biz hərbiçi dövlük, vətəndaşıq, mən torpaqlarımın işğaldan olunmasını tələb edirəm və bu işdə də sona qədər getmək fikrindəyik, sona qədər getmək iradəsindəyik. Qarabağın işğaldan azad olunmasın təkcə dövlətin, ATƏT-in, Minsk qrupunun, hansısa bir monitorik komitəsinin ümidinə buraxası dövlük. Söhbət əsnasında mən Zaur müəllimə bildirdim ki, monitorik komitəsinin, ATƏT-in monitorik komitəsinin İşi nədən ibarətdir? Siz buradan qabağa getməyin, ermənilər oradan dala getməsin. Biz bu yoluna neçə əl gözləməliyik? Yəni, söhbətimiz bu əsasda keçdi və biz səmimi ayrıldıq. Yox, əvvəl bizi həbs eləyəndə, maşınlara oturdanda müəyyən qədər köbutlara yol verdilər. Amma polisdə işin mahiyyətindən halı olandan sonra, işin mahiyyətini biləndən sonra yəni heç bir problemlə üzləşmədik. Belə deyək də, gedişimiz biraz narahat olsa da ayrılığımız səmimi və mehriban oldu.